Salam dəyərli izləyicilərim. Bugün sizə birinci Zabratda 2 mərtəbəli binanın birinci mərtəbəsində yerləşən 3 otaqlı yaşayışlı bu gözəl mənzillə sizi təqdim edir, tanış edirəm. Əzizlərim, buyurun evimizlə tanış olun. Evimiz əzizlərim, demək olar ki, içəridən də 2 mərtəbəli tam 2 ailə yaşayacaq evdir. Qiyməti 48.500 manatdır. Birinci mərtəbədə hal-hazırda yaşamırlar. Amma bax birinci mərtəbədə kuxuna, otaq, sanuzel hamısı tam ayrıdır. Çünki burada bu ailə yüngül ailədir deyə ancaq ikinci mərtəbədə yaşayırlar. Kim ailəsi çox olsa birinci mərtəbədə də yaşayış edə bilər. Divarın qalınlığı 1 metr olan evlərdəndir. Burada evimizin ikinci mərtəbəsi. Əzizlərim, evimiz ümumi 3 otaqdan ibarətdir. Ancaq 3 otaq tam 2 ailə yaşayacaq evdir. Nəyə görə ki, evimiz 2 mərtəbə kimidir də, demək olar, bina 2 mərtəbəli binadır. Amma bunun aşağısı çox, podvalı çox hündürdür. Bax bu gördüyünüz qonaq otağı idi. Bura mətbəx. Bura sanuzel. Əzizlərim, bu da ailə yataq otağıdır. Bu otağın içindən balkona çıxış var. Baxın, zəhmət olmasa. Baba buradan, baba belə balkona çıxış var.